içinə. Şeirim o, toluş heç başlat əvinə. Toluş barzə, toluş bandə, vurbun əv qeyrət mandə. Çər peşdə də xudum mandə. Heç cüvvə də qat əvinə. Toluş heç başlat əvinə. Toluş nəzlar duyuyə, Osman üç və basıyuyə. Çər şəru çı həxiroyə. Düşveriş rohət əbilə, toluş heç baxşat əbilə. Şehrin ənvış, akşi tarixi.